Qərbi Azərbaycandan azərbaycanlıların didərgin salınması. Bir kənd saxlanılıb, biri köçürülüb ki, etnik təmizləmə adı verilməsin. Qan çıxarmadan bir rahatlıq duyur. O millət xəstədir. İş verilmirdi. Ziyalılara qarşı gizli terror. Ziyalılar artıq geri qayıda bilmirdi. Televiziya haqqında kəndin təsəvvürü yox idi. Əhali müəyyən səsi qayıdıb, müəllimlər qayıtmayıb. Qətillər, ixtişaşlar, açıq tepki. O qədər mədəni insanları qorxu yaradırdılar ki. Gecələr xof var idi. Bar verən ağaclar kökündən kəsib fırladılar. Elin sözündə. Məcbur oldular gecə ilə Araz çayını keçib Türkiyəyə keçsinlər. Sponsorlar: Argan Vita şampunları, Bioslim çayları, Atlant ailəvi istirahət mərkəzi, Minbərəkət halal nemət, Z Times xaricdə təhsil şirkəti.